Aprelin 11-də dövlət sərhədinin Laçın istiqamətində baş verən toquşmalarda erməni tərəfi ciddi itkilər verib. Publika az xəbər verir ki, erməni tərəfinin itkiləri haqda rəsmi və qeyri-rəsmi mənbələrin məlumatları ziddiyyətlidir. Ermənistan Müdafiə Nazirliyinin rəsmi məlumatı. 4 erməni həbçi məhv edilib, 6 yaralı var. Yaralılardan 3-ünün vəziyyəti ağırdır. Erməni mənbələr itkilərin açıqlanan rəsmi rəqəmlərdən ən azı 2 dəfə çox olduğunu yazır. Döyüşlərin getdiyi vaxt erməni mediyası Tex kəndinin nümayəndələrinə istinadən 6 itkinin olduğunu yazırdı. Daha sonra itkilərin ondan çox olduğuna dair məlumatlar yayıldı. Çoxsaylı yaralının olduğu, ərazidən çıxara bilmədikləri, cəsədlərin atəş altında qaldığı haqda məlumatlar yayılmışdı. Təxribat hücumunda iştirak edən Ermənistan Milli Dövlətçiliyi Partiyasının sədri Artur Vardanyan təcili tibbi yardım maşınlarının dayanmadan əraziyə gəlib getdiyini açıqladı. Sosial şəbəkə platformalarında yayılan görüntülərdə erməni tərəfinin çoxsaylı itkilərinin olduğu fikri güçləndirir. Ermənistanın itkilərini gizlətdiyi təcrübəsi fonunda açıqlanan rəsmi rəqəmlərin 4 ölü, 6 yaralı, reallıqda ən azı 2 dəfə çox olduğu ehtimalı böyükdür. Erməni mənbələrin məlumatı da bu yöndədir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.